Azərbaycanda siyasi məhbus sayısı çox böyük sürətlə artmaqdadır. Siz artıq bəzilərini qeyd etdiniz. Jurnalistlərin həbsinə, siyasilərin Qubadbadıoğlu, Bəxtiyar Hacıyev, bugün Tofiq Yaqublu da həbsxanadadır. Bu tərəfdən də İlham Əliyev seçkiyə gedir, güya öz qələbəsini seçkidə möhkəmlətmək üçün. Sizcə bu həbslər dırnaq arasında müzəffərə nədən ötürü gərəkdir və məsələ necə həll olunacaq? Mənim heç bir şübhəm yoxdur ki, ölkədə siyasi məhbusların bu qədər sürətlə artırılması məqsədyönlü siyasətdir. Yəni kiminsə öz fəaliyyəti deyil, kiminsə səhvi deyil. Bu məqsədyönlü siyasətdir. Bu siyasətin başında şəxsən İlham Əliyev özü durur. Hansısa bir dövlət orqanı bu gün aktiv ola bilər, sabah təşəbbüs başqa dövlət orqanına keçə bilər. Amma bu bizi aldatmalı deyil. Bu repressiyaların əsas strateji istiqamət vericisi şəxsən İlham Əliyevin özüdür. Məqsəd nədir? Bir, çalışırlar ki, ölkədə qorxu mühiti olsun. Bilirsiniz, ən müxtəlif formalarda Azərbaycan xalqının bu hakimiyyətə inanmadığı, sevmədiyi, dəstəkləmədiyi ortaya çıxır. Sosial şəbəkələr ictimai fikrin müəyyən mənada güzgüsüdür. Sosial şəbəkələrdən çox aydın görünür ki, nə qədər təbliğat aparsalar da, bu Azərbaycan ordusunun Qarabağda əldə elədiyi hərbi zəfəri də hər nə qədər İlham Əliyevin adına bağlasalar da, amma yenə də Azərbaycan xalqının böyük əksəriyyəti bu hakimiyyəti qəbul etmir, onu korrupsiyoner kimi tanıyır, Azərbaycanda köklü dəyişikliyi istəyir. Ona görə də tək çarəni cəmiyyətdə qorxunu gücləndirməkdə görürlər. Ona görə də birinci məqsəd cəmiyyətdə qorxu artsın. Bu məqsədlə tuturlar. İctimai xadimi tuturlar, dindarı tuturlar, cəbhəçini tuturlar, müxalifət, tanınmış müxalifətçini tuturlar, jurnalisti tuturlar. Kim əllərinə keçir, kimə bəhanə tapırlar, kimi planlayırlar, tuturlar. Məqsədləri həmin o repressiyanı artırmaqla cəmiyyətdə qorxunu artırıb siyasi fəallığı azaltmaqdır. Birinci məqsəd budur. İki, demokratik institutları sona qədər sıradan çıxarmaq istəyirlər. Biz zaman-zaman danışırıq ki, azad mətbuatı çox sarsıdıblar, amma yenə də bir 30-40 nəfər sərbəst fəaliyyət göstərən, sərbəst deyərkən iradəsi gücünə müstəqil fəaliyyət göstərən, hər gün o təhlükələrə meydan oxuyaraq müstəqil fəaliyyət göstərən jurnalist qalıb onları narahat edir. Baxmayaraq ki, Azərbaycanda vaxt vardı, bəlkə 1000 nəfər jurnalist müstəqil fəaliyyət göstərirdi. İndi onlardan 30-40-ı qalıb ya qalmayıb. Amma yenə də narahat edir hökuməti. O 30-40 jurnalistin, baxın, haradasa artıq xeyli hissəsini həbs elədilər, o 30-40 jurnalistin. Demək, vətəndaş cəmiyyəti. Geniş mənada vətəndaş cəmiyyətinə ən böyük zərbəni 2014-cü ildən sonra vurublar. Müstəqil QHT-lərin fəaliyyəti demək olar ki, dayandırılıb. Amma indi baxın, bu qaçaqmalçılıq maddəsini demokul qılıncı elədilər onların hamısının üzərində. Çünki bu sirr deyil ki, vətəndaş cəmiyyəti necə inkişaf edə bilər? Əgər onlar qrant almasalar, onlar inkişaf edə bilməz. Azərbaycan hökuməti ya onlara pul verməlidir, ya da qrant almalıdırlar. Azərbaycan hökuməti pul verəndə o vətəndaş cəmiyyəti olmaqdan çıxır. O olur artıq hökumətin yandaşı. Beynəlxalq təşkilatlardan qrant alanda da qaçaqmalçılıq maddəsi boynunun üzərində. Ona görə də vətəndaş cəmiyyətində tamam o sıradan çıxardıb sonuncu qalıqlarını axtarırlar. Gündüz, belə deyək, panarla. O cümlədən siyasi partiyalarla bağlı. Baxın, indi məsələn görürsünüz ki, dünənə qədər özünü müxalifət kimi təqdim edən partiyalar var ki, indi hətta bəziləri belə deyək, o tamaşada rol almaqdan o tərəfə də keçib, artıq birbaşa bir mənalı şəkildə İlham Əliyevin namizədliyini dəstəkləyirlər. Amma vaxt vardı həmin o 50 neçə partiyanın və hamısı müxalifət idi. Mən bilirəm ki, indi o orta nəsil, yaşlı nəsil xatırlayacaq ki, indi mövcud olan partiyalardan bir neçəsi hər zaman iqtidarın yanında olub. Təbii ki, Yeni Azərbaycan Partiyası, Ana Vətən Partiyası. Demək, daha bir için partiyada olub belə o xırda partiyalardan ki, bir ya iki, onlar elə üç gündən hökumət yanlı olublar. Amma 50-yə yaxın partiya müxalifət partiyalarıydı. Görün, onlara necə elədilər ki, onların hamısını ya deməli bu saxtakar tamaşalarına qoşublar, ya da açıq-aşkar özlərinin bir əlavəsinə çeviriblər. İndi ortalıqda qalan partiyalara elə bir baskı eləyirlər ki, bəlkə də artıq bu partiyalarla da məsələləri bitirmək istəyirlər. Bəlkə ümumiyyətlə çox partiyalılığı bitirib, gerçəkdən də Türkmənistanlaşdırmaq istəyirlər Azərbaycanı. Ona görə repressiyaları ikinci
Məqsədi də bu institutların artıq kökünü kəsməkdir. İnstitutlar olmasın. Yəni azad media kimi, vətəndaş cəmiyyəti kimi, siyasi partiyalar kimi institutlar olmasın. Üçüncü məqsəd. Siyasi məhbusları Azərbaycan hakimiyyəti çox vaxt alver predmetinə çevirə bilir beynəlxalq təşkilatlarla. Yəni o bilir ki, dünyada vəziyyət dəyişəndən sonra, geopolitik vəziyyət dəyişəndən sonra, Rusiyanın bu imperiya siyasəti iflasa uğrayandan sonra Azərbaycan kimi avtoritar rejimlərə qarşı dünya birliyinin baskısı artacaq. İndidən sanki o dövlətlər necə o qızıl valyuta ehtiyatı toplamırlar. Bunlar da bu siyasi məhbus ehtiyatı toplayırlar ki, beynəlxalq təzyiqlər artdıqca hissə-hissə hər dəfə nə bilim 10 nəfər, 15 nəfər, 20 nəfər onları azad eləyib o azad etmə dövrünü maksimum uzatmaq. Bu da bir siyasətdir bunların aləmində. Yəni bilirsiniz normalda siyasətin məqsədi xalqa xidmət eləmək olmalıdır. Normalda siyasətin məqsədi insanları xoşbəxt eləmək olmalıdır, onları sevindirmək olmalıdır. Amma Azərbaycanda hakimiyyət zəbt edildiyinə görə siyasətin də məqsədi onu maksimum uzun saxlamaqdır. Ona görə də deməli siyasi məhbuslar da bu kütləvi həbslərdə ona xidmət edir ki, hakimiyyət həm qorxu yaratmaqla, həm demokratik institutları iflas etdirməklə, zəiflətməklə, həm də beynəlxalq təşkilatların təzyiqləri qarşısında hissə-hissə həmin deməli məhbusları azad etməklə öz ömrünü bir az da uzatmış olsun. Təşəkkür edirəm. Bu, Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimlinin cavabları idi. Mən əlbəttə çox istərdim ki, bu canlı müsahibə olsun və ümid edirəm ki, biz bu yaxınlarda bu müsahibə baş tutacaq. Hər halda əlbəttə ki, istənilən mövzunu daha yaxşı işləmək üçün, yəni fikir mübadiləsi aparmaq üçün, gördüyünüz kimi doğrudan da canlı müsahibənin yerinə heç nə vermir. Amma hər halda təşəkkür edirəm bu cavabları bizə göndərdiyi üçün, bu cavabları bizə yetişməsində zəhməti olanlar üçün. Ona görə xahiş olunur ki, bu yayımı bəyənəsiz və paylaşasız. Bununla da Osman Qızı kanalının bugünkü yayımı başa çatır. Bir də sabah görüşünüzə gələcək. Hələlik.